Salam hörmətli tamaşaçılar. Mulan TV-nin efirində günün əsas xəbər buraxılışını izləyirsiniz. Əvvəlcə başlıqlara nəzər salaq. Prezident İlham Əliyev Koreya prezidentinin xüsusi nümayəndəsini qəbul edib. Qarabağdakı yollara xidmət üçün alınmış maşın və mexanizmlər təqdim olunub. Bakıda hərbi sursat aşkarlanıb. Azərbaycanda ilk ödənişli yol bu ilin sonuna kimi istifadəyə veriləcək. Bakıda ana və 7 yaşlı qızı itkin düşüb. Rusiya daha 150 hərbiçisini itirib. ABŞ dövlət katibi Qafqaz üzrə yeni baş məsləhətçi təyin edib. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Koreya prezidentinin xüsusi nümayəndəsini qəbul edib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev avqustun 25-də Koreya Respublikası prezidentinin xüsusi nümayəndəsi Busan şəhərinin Expo 2030 Ümumdünya sərgisinə ev sahibliyinə namizədliyini dəstək üzrə xüsusi komitəsinin sədri So Byok-sunun başçılıq elədiyi nümayəndə heyətini qəbul edib. Nümayəndə heyətinə Koreya Milli Assambleyasının üzvləri daxildir. Qarabağdakı yollara xidmət üçün alınmış maşın və mexanizmlər təqdim olunub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov bildirib ki, işğaldan azad olunmuş ərazilərdə yol infrastrukturu layihələrində istifadə üçün nəzərdə tutulan yeni texnikanın 90% Azərbaycana gətirilib. Qalan texnika isə yoldadır. Gətirilmiş texnikalar bugündən dövlət başçısının göstərişi ilə işğaldan azad olunmuş ərazilərimizdə fəaliyyət göstərən yol təsərrüfatlarına veriləcək. Bakıda hərbi sursat aşkarlanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Fövqəladə Hallar Nazirliyinin 102 qaynar telefon xəttinə paytaxtın Binəqədi rayonunda hərbi sursatın aşkar edilməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb olunub. Hüquq mühafizə orqanlarının əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatın 2 ədəd partladıcısız F1 əl qumbarası, 2 ədəd UEZ RGM partlayıcısı və 67 ədəd 5.45 39 mm və 450 ədəd 5.6 15.6 mm-lik kiçik çaplı silah mərmisi olduğu müəyyən olunub. Sursatlar Çevik qrupunun mütəxəssisləri tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yerinə və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükə və ya şübhəli əşya aşkar olunmayıb. Mulan TV-yə baxırsınız. Azərbaycanda ilk ödənişli yol bu ilin sonuna qədər istifadəyə veriləcək. Sujetə baxaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ölkənin ilk ödənişli yolunu bu ilin sonuna kimi istifadəyə verməyə planlaşdırır. Mulan TV xəbər verir ki, bunu qurumun idarə heyətinin sədri Salih Məmmədov Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarındakı yol infrastrukturu layihələrinə cəlb edilməsi üçün alınmış yol texnikası və maşın mexanizmlərinin təqdimatında deyib. Onun sözlərinə görə yol tikintisi başa çatmaq üzrədir. Yolda cəmi 27 kilometr asfaltlanmamış hissə qalıb. Hazırda ödəniş üçün turniketlərin qoyulması işi aparılır. Eyni zamanda yolla hərəkət edən ağır tonajlı maşınların müəyyənləşdirilməsi üçün tərəzilər quraşdırılır. Yəqin ki, bu ilin sonuna kimi yolun istismara verilməsinə dair üzərimizə götürdüyümüz öhdəliyi yerinə yetirəcəyik. Efirimiz davam edir. Bakıda ana və 7 yaşlı qızı itkin düşüb. Bakıda ana və 7 yaşlı qızı itkin düşüb. Hadisə avqustun 23-də paytaxtın Neymətullah küçəsində qeydə alınıb. Belə ki, 94-cü il təvəllüdlü Əliyeva Aysel Niyazi qızı, övladı 2015-ci il təvəllüdlü Kərimova Rüksarə Tamerlan qızı ilə birlikdə yaşadıqları evdən çıxaraq gedib və bir daha geri qayıtmayıb. Faktla bağlı Nərmanov rayon polis idarəsinin 17-ci polis şöbəsində müvafiq yoxlamalar aparılır. Dünya xəbərlərinə keçid alırıq. Ukraynada Rusiya ordusunun daha 150 hərbiçisi məhv edilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunub ki, bununla da müharibə başlayandan bəri Rusiyanın canlı qüvvə itkilərinin sayı 45.850-yə çatıb. Bildirilib ki, Rusiyanın digər döyüş itkiləri 1929 tank 4245 sirəli döyüş maşını, 1037 artilleriya sistemi, 272 reaktiv yaylım atəşi sistemi, 148 hava cümlən müdafiə sistemi, 234 təyyarə, 202 helikopter, 828 PUA, 196 qanadlı raket, 15 gəmi, 3160 avtomobil texnikası və avtosistemin 99 xüsusi texnikadan ibarətdir. Xatırladaq ki, Rusiya 2022-ci il fevralın 24-də Ukrayna ərazisinə hərbi müdaxilə eləyib.
ABŞ dövlət katibi Qafqaz üzrə yeni baş məsləhətçi təyin edib. ABŞ dövlət katibi Antony Blinken, Filip Rikeri dövlət departamentinin Qafqaz üzrə yeni baş məsləhətçisi təyin edib. Bu barədə departamentin məlumatında deyilir. Filip Riker bu vəzifədə Andrew Schoferi əvəz edəcək. Azərbaycan və Ermənistan arasında birbaşa dialoqa kömək edəcək. Həmçinin Cenevrə beynəlxalq müzakirələrində Gürcüstandakı münaqişə üzrə ABŞ nümayəndə heyətindən danışıqları aparan aparıcı şəxs olacaq. Səfir Riker Avropada və beynəlxalq təşkilatlarda geniş iş təcrübəsinə malikdir. Daha əvvəl ABŞ-ın Böyük Britaniyadakı səfirliyində müvəqqəti işlər vəkili kimi fəaliyyət göstərib. Dinamo'nun baş məşqçisi Mahir Emrəlinin çıxışına qiymət verib. Meydana ehtiyatdan daxil olanlar maçın gedişinə əla təsir göstərməlidirlər. Bunu Dinamo komandasının baş məşqçisi Ante Çakiç Xorvatiyada Norveç Budu Glimtinə əlavə vaxtda 4-1 hesabı ilə qalib gəldikləri UEFA Çempionlar Liqasının playoff mərhələsindən cavab oyunundan sonra deyib. 69 yaşlı mütəxəssis panikaya düşmədiklərini bildirib. Əlavə vaxtdan öncə futbolçulara dedim ki, sakit olsalar qələbə bizimdir. Oyunçularımı təbrik eləməliyəm. Onlar qəhrəmancasına iş gördülər. Oyundan öncə və maç zamanı problemlərimiz var idi, amma bunların öhdəsindən gələ bildik. Çempionlar Liqasına qayıdış Dinamo və Xorvatiya futbolu üçün böyük işdir. Bəzi daxili problemlərimiz də var idi, lakin səbəb axtarmaq kimi görünməsin deyə onları açıqlamaq istəmirəm. Və sonda hava haqqında məlumata nəzər salaq. Avqustun 26-sına gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən Bakıda və Abşeron yarımadasında hava yağmursuz olacaq. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 33-36 dərəcə isti. Bakıda gecə 20-22, gündüz 33-35 dərəcə isti olacaq. Nisbi rütubət gecə 55-65, gündüz 35-40% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə isti olacaq. Belə əziz tamaşaçılarımız, bugünlük çatdıracaqlarımız bu qədər. Sabah eyni vaxtda görüşərik.